baxımsız qalmış parklarla bağlıdır bu sujetimizdə. Vəziyyəti elə sizə göstərmək üçün bu sujeti təqdim edəcəyik. Bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Bu deyimi məkana görə dəyişsək, parka baxarsan park olar, baxmazsan xarabalıq. Bəli, şəhərin əksər yerində belə parklar var ki, uzun illərdir təmir adı ilə və digər səbəblərdən bağlanıb, amma açılmır ki, açılmır. Belə parklardan biri paytaxtın Suraxanı rayonu Yeni Günəşli qəsəbəsindəki Anabala adlanan parkdır. Sakinlərin dediyinə görə park 10 ildən çoxdur ki, təmir adı ilə bağlanıb. Ooo, elə bir 10 il olar. 10 il olar? Hə. Parkı düzələcəklərmi, yoxsa nə deyirlər? İnanmıram, getdi. Deyirsiniz ki, park bir də açılmayacaq? Yox, çətin, yox, çətin, inanma. Əla olardı, amma yox, yoxdur Günəşlidə park. Yox, yox. Bir də burayı da burada bağladılar. Buranı da bağladılar, hə. 10 ildən çoxdur bağlarım. Parkın təmirdən sonraki vəziyyəti bax bu plakatda gördüyümüz kimi olacaqmış, amma aradan 10 ildən çox vaxt keçib, nə təmir var, nə də təmirdən sonraki vəziyyət. Ona niyə bağladılar ki? Burada tikinti getdi, ona görə yaşlılıq olsa uşaqla gezməyə əlbəttə yaxşı idi. İndi də deyirlər, Novostroyka gələcək. İndi bir az keçəcək. Bəli, elə işitmişəm. Təmirə bağlanan parkın aqibətinin necə olacağını öyrənmək üçün Suraxanı rayon icra hakimiyyətinə getdiyi bildirildi ki, ümumi sahəsi 1,2 hektar olan həmin ərazinin abadlaşdırılması üçün 2011-ci ildə dövlət büdcəsindən müəyyən vəsaitin ayrılması nəzərdə tutulub və təmir quruculuq işlərinə start verilib. Lakin 2015-ci ildə həmin vəsait tam ödənilmədiyindən təmir işləri yarımçıq dayandırılmışdır. Azərbaycan Respublikasında regionların inkişafı ilə bağlı 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının həmən parkın salınması, yəni tam başa çatılması nəzərdə tutulmuşdur. Yaddan çıxan, unudulan daha bir park isə paytaxtın Binəqədi rayonu Azadlıq metro stansiyasının üzərindəki bu ərazidir, bu parkdır. Mövcud mənzərədən belə başa düşmək olur ki, burada da nəsə iş görmək istəyirlər, amma təmir işləri yarımçıq qalıb. Bu park uzun müddətdir belədir? Demək olar ki, 2002-ci ildən də belədir. Niyə eləmək istəyirlər burada? Düzəltmək istəyirlər, niyə eləmək istəyirlər? Mən eşitdiyimə görə bu bina ki, hələ hazır deyilir. Bu bina ki, nə vaxt hazır olanda bu parkı da düzəldəcəklər. Evə nə qədər sığal verirsən, götürür. Gəlinə nə qədər gözəllik sürtürsən, götürür. İndi burada ictimai yerdir də, nə qədər gözəllik versən, o yaxşıdır. Belə pisdir də? Pisdir, əlbəsiz. Hə, laf qonaq gəlmişəm, mən rayon yerini hiç bəyənmirəm. Məsələ ilə bağlı Binəqədi rayon icra hakimiyyətindən elə Suraxanı rayon icra hakimiyyətindən verilən açıqlamaya bənzər mövqə bildirdilər. Deyildi ki, qeyd olunan ərazi Azadlıq prospekti metro stansiyasının ətrafında abadlaşdırılmış sahədir. Tezliklə sözü gedən ərazinin növbəti dəfə abadlaşdırılmasına başlanılacaq. Ekspertlər isə deyir ki, parkın təmirinin bu qədər uzanmasının bəzi səbəbləri var. Əsas səbəb kimi bu layihələri həyata keçirən qurumların işini düzgün təşkil etməməsi və ayrılan maliyyə düzgün xərclənməməsi göstərilir. Məmur proyekti həyata keçirərkən öz şəxsi maraqlarını ön plana çəkmək cəhdləri sonda bura sərf edilən resursların həddən tez bitməsinə və həddən ziyadə israfçılığa və dövlət büdcəsinin resurslarının qeyri-səmərəli istifadəsinə gətirib çıxarır. Bu həm də büdcədən oğurluq etməyə gətirib çıxarır. Nəticədə də əziyyəti çəkən, parka əlindən alınan, boş vaxtlarında getməyə yeri olmayan sadə vətəndaş olur.